Bura da evimizin bağıdır. Bağ səsidir bura yenə. Həyətdə bax, burada yeraltı baseyni var, 11 tonluq. Bulaq suyu var həyətində. Yay üçün çöldə kuxnası. Yayda yəni çöldə oturmaq üçün kuxnası. Evimizin altı boya-boy badvaldır. Bura badvalın girişidir, yəni boya-boy bax belə badvaldır. İndi daxil oluruq evimizə. Bura evimizin girəcəyi. Evimizin kuxnası. Buradan həm də bu da evin sanitar qovşağı. Keçid edirik zala. Böyük zalımız var.